8-16 yaşadakı şahmatçılar arasında ölkə çempionatının seçmə yarışları sona yetdi. Seçmə yarışlarda Aqilin də iştirakı bizim üçün çox önəmli idi. Göründüyü kimi oyunlar heç də asan olmadı. Hər gün günü-gündən iştirakçılar arasında rəqabət böyüyürdü və uduzluğu etdiyi hər bir səhv gedişdə yenidən analiz aparır və sabahki günə daha da məsuliyyətlə hazırlaşırdıq. Yarışda bəzən çox həyəcanlanırdı, amma ən gözəli o idi ki, həyəcanla uduzmadı, özünü toparladı, səbirlə düşündü və bütün oyunlarda qalib gəldi. 7 oyun və 7 qalibiyyət. Regional idarəsinin işçisi Pərviz müəllimə. Açılış eləsin. Hörmətli valideynlər, əziz idmançılar, mən də sizin hər birinizi Şuşa regional Gənclər Regional rəhbərliyi adına salamlayıram. Bütün idmançılarımızı hər birinə uğurlar arzulayıram. Əziz idmançılar, bugün keçirilən şahmatçı və Suriya şəhərimiz ilə iştirak edən bütün idmançılarımızı və qalib gələn idmançılarımızın hər birini səmimiyyətlə təbrik edirəm. Və onu qeyd etmək istəyirəm ki, bugün ölkəmizdə idmana və idmançılara göstərilən diqqət və qayğı hər bir kəsin gözə önündədir. Baş hakim ilk dəfədir Lalə Bərli Suriya çempionatında. Onu istəyərdim yarış barədə də Lalə Rızabərli öz fikirlərini söyləsin. Hamını salamlayıram, iştirakçı sizin hər birinizə təşəkkür edirəm. Qalib olanların hamısını təbrik edirəm, bütün uşaqlarım. Digər yarışlarda hər birində uğurlar arzu edirəm, Respublika çempionatında uğurlar arzu edirəm. Ümid edirəm inşallah orada da yaxşı nəticələr əldə edəcəksiniz. Bir də onu da qeyd edim ki, bu yarışda iştirak üçün yaradılan gözəl şəraitə görə əməyi keçən hər kəsə təşəkkür edirik. Məqsəd yalnız qaliblər yox, düşünən, səbirli və özünə güvənən uşaqlar yetişdirməkdir. Deməli, şəhər birincində ilk 3 yeri tutanlar Respublika birincində ezam olunacaq. Və birbaşa finala düşənlər, birbaşa finala Suriyadan 7 nəfər. 8 yaş oğlanlar, Aqil Əliyev. Biz bir valideyn olaraq tək qələbəsinə yox, özünü idarə etməsinə daha çox sevindik. Şahmat qalib gəlməyi yox da, səbr etməyi, düşünməyi və hər addımın məsuliyyətini öyrədir. Unutmayaq ki, həyat da şahmat kimidir. Tələsmə, düşün və doğru aranda hərəkət et.